Anamın nağılları 10-cu marmelad. Kiçik hekayə. Bir çardaqda köhnə əşyalar, şıltaq tozla bərabər, quru ağcaqayın yarpağında uçaraq çardağın pəncərəsindən buraya düşən kiçik bir hörmüçək yaşayırdı. Balaca hörmüçəyin adı Şuşa idi. Köhnə əşyaların bir-birinə danışdıqları maraqlı hekayələri dinləməyi çox sevirdi. Amma hörmüçək çox vaxt qəmli olurdu. Çünki çardaqda oynamağa heç kim yox idi. Şuşa tozla oynamağa cəhd göstərmişdi, amma o əsəbləşib demişdi: Xahiş edirəm, mənə toxunmayın. Mən bir yerdə uzanmağı xoşlayıram və heç xoşlamıram ki, məni narahat etsinlər. Bir səhər Şuşa köhnə, didilmiş mücrünün yanında oturub, onun danışdığı hekayəni dinləyirdi ki, birdən çardaqda günəş şüaları peyda oldu. Onlar dovşanlar kimi şıltaqlıqla tullanmağa, oynamağa başladılar. Onların oyunundan dərhal hamı özünü isti və xoşbəxt hiss etdi. Şuşa sevinərək qışqırdı: Dovşanlar, mən sizinlə oynamaq istəyirəm. Elə isə tez bizim yanımıza gəl. Hörmüçək günəş şüalarının dovşanlarının yanına qaçdı və onlar bir-birinin üstündən tullanmağa başladılar. Bu çox gülməli görünürdü. Çünki Şuşa hündürə tullana bilmədiyindən daim günəş dovşanlarının qulaqlarına toxunurdu. Bundan da günəş dovşanlarının qulaqları yellənib bir-birinə toqquşmağa, qığılcımlar saçmağa başlayırdı. Hamı gülürdü. Köhnə əşyalar, dovşanlar, hörmüçək, hətta şıltaq toz da yerindən qalxıb şən qəhqəhə ilə gülürdü. Çardaqda yaşayanların hamısı o qədər xoşbəxt idi ki, günün necə axşama keçdiyinin heç fərqinə varmadılar. Bizim anamızın yanına getmək vaxtımızdır, deyib günəş dovşanları tələsməyə başladılar. Hörmüçək maraqla soruşdu: Sizin ananız kimdir? Günəş. Yenə oynamağa heç kimin olmayacağından qorxan hörmüçək onlara dedi: Xahiş edirəm, qalın, getməyin. Mən sizinlə özümü elə yaxşı hiss edirəm ki, ayrılmaq istəmirəm. Biz də səninlə özümüzü çox yaxşı hiss edirik. Amma günəş batmadan geri qayıtmasaq, səhərə kimi yox olacaq. Bunu deyib, günəş dovşanları hamı ilə sağollaşmağa başladılar. Balaca hörmüçək həqiqətən də öz yeni dostlarını çardaqda saxlamaq istəyirdi. Bir də gördü ki, balaca günəş dovşanlarından biri köhnə didilmiş mücrünün üstündə oturub. Şuşa cəld ona tərəf qaçdı, mücrünün qapağını çırparaq bağladı. Heç olmazsa bir dovşanın onunla qalacağına çox sevindi. Çardağa qaranlıq və sakitlik çökdü. Yalnız köhnə, didilmiş mücrü inildəyirdi. Oy, mənə nədənsə çox istidir. Oy, oy. Gecə düşdü. Hörmüçək sakitcə mücrüyə yaxınlaşıb qapağını açdı və sevinclə dedi: Dovşan, çıx oynayaq.
Günəş dovşanı susurdu. Amma gözlərindən günəş göz yaşları axırdı. Hörümçək bunu görüb təəccüblə soruşdu. Ağlayırsan? Məcər mənimlə oynamaq istəmirsən? Ortasında böyük bir deşik olan köhnə divan sakitcə dedi. Nə pis oldu. Hörümçək daha da çox təəccüblə soruşdu. Axı mən nə etdim? Köhnə divan ağır-ağır köks ötürüb dedi. Fikirləş, bunu özün başa düşsən, hər şeyi düzəldə bilərsən. Çardağa yenə sükut çökdü. Bütün əşyalar susurdu. Balaca hörümçək pəncəsini sinəsinin üstündə çarpazlayıb üzünü yana çevirdi. Yalnız çöldə küləyin uğultusu və çardağın damını döyəcləyən ağacın budaqlarının səsi gəlirdi. Biraz sonra Şuşa dərindən nəfəs alıb ağladı. Üzr istəyirəm, deyib balaca dovşanı yaxınlaşaraq onun qulaqlarını yumuşaq şəfqətlə sıxalladı. Hər şeyi düzəldəcəm, dedi. Yenə köhnə divan narahat səslə dilləndi. Dovşan səhərə qədər günəşə qayıtmalıdır. Əks halda yox olacaq. İndi onu necə kömək edəcəyimizi tez düşünməliyik. Hörümçək sevinclə dedi. Bilirəm, mən artıq fikirləşmişəm. Mən indi günəşə qədər uzanan bir tor toxuyacam və dovşan onun üstü ilə günəşə, anasına tərəf gedəcək və çatacaq. Hörümçək tozun yanına qaçıb ondan soruşdu. Toz, sən torun bir ucunu günəşə qədər apara bilərsənmi? Toz yerindən qalxdı. Bir hörümçəyə, sonra da balaca dovşana baxdı və razılıqla başını tərpətdi. Şuşa həmən tez işə başladı və səhərə çox az vaxt qalana yaxın işin bitirdi. Toz torun bir ucunu götürüb günəşə doğru apardı. Hamı onun qayıtmasını səbirsizliklə gözləyirdi və budur, nəhayət o göründü. Şuşa ilə dovşan bərk-bərk qucaqlaşdılar və dovşan torun üstü ilə anasının yanına qaçdı. Hörümçək uzun müddət onun arxasınca baxdı. Sonra isə köhnə əşyalara tərəf dönüb dedi. Hamınıza təşəkkür edirəm. Sonra da yavaş-yavaş yaşadığı öz küncünə tərəf getdi. İndi hər günəşli səhər Şuşanın yanına günəş dovşanları gəlir və onlar bir-birləri ilə elə yaxşı oynayırlar ki, ətrafda hamı qəhqəhə çəkib gülür. Sən də onlarla oynaya bilərsən. İstəyirsən?